Xəbər verdiyimiz kimi, dünən ölkədə 556 nəfər koronavirusa yoluxub. 346 nəfər sağalıb. 7 nəfər isə dünyasını dəyişib. Qeyd edək ki, Nazirlər Kabineti çərt karantin rejimi tətbiq edilən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlax, Cəlləbad, Masallı rayonlarında 5 iyul tarixindən daha 2 həftə sərt karantin rejiminin tətbiq olunması nəzərdə tutulduğu bildirilib. Belə olduğu halda bütün kütləvi tədbirlər yenidən təxirə salınıb. Son dövrlər ən çox müzakirə olunan məsələlərdən biri də toylara, yaslara kütləvi şəkildə yığıncaqlara qoyulan qadağadır. Sərt karantin rejimi tətbiq olunmayan rayonlarda toy və yas mərasimlərinə icazə verilə bilərmi? Məsələ ilə bağlı deputatlar son xəbər açıqlama veriblər. Deputat Aqil Abbas bildirib ki, operativ qərarcağın verdiyi qanun bütün respublika üzrədir. Çünki insanların hamısı testdən keçməyiblər və kimin daşıyıcı olduğunu dəqiq bilinmir. Sadəcə həmin karantin olmayan rayonlarda xəstə yoxdur və ya 1-2 nəfərlidirlər. Onlar da karantinə alınıblar. Amma insanlar toy və yasda bilmədən bir-birlərinə yoluxdura bilərlər. Deputat qeyd edib ki, kənd yerlərində açıq havada Az miqdarda insanların toy keçirilməsinə icazə verilməlidir və yəqin ki veriləcək. İstəyirəm ki açıq havalarda və müəyyən şərtlərlə toylar keçirilsin. Bildiyiniz kimi Türkiyədə 50 nəfərlik toyə artıq icazə verilib. Deputat Cavid Osmanov bildirib ki, dünən operativ qərarcaq növbəti dövr üçün karantin rejiminin hansı bölgələrdə tətbiq olunacağını açıqladı və karantin rejiminin müddəti də uzadıldı. Amma bu o demək deyil ki, Karantin rejimi tətbiq olunmayan rayonlarda vətəndaşlar pandemiyə dövründən əvvəlcə kimi öz həyatlarını davam etdirə bilərlər. Virus sərhəd tanımır və Azərbaycanın bu şəhərində var və ya xud digər şəhərində yoxdur deyə bilmərik. Bu virus ölkələr arasında belə sərhəd tanımır. Nəinki rayonlar arasında. Ona görə də digər rayonlarda da kütləvi toplanışmalar virusun daha çox yayılmasına səbəb ola bilər. Belə ki, toy və yas mərasimlərində Nazirlər Kabineti tərəfindən ümummiləşdə qoyulan qadağalar çox doğru addımdır. Təkcə sərt karantin rejimi tətbiq olunan yerlərdə yox, bütün ölkə ərazisində o qaydalar hələ də davam etməlidir.